Şirvan Efrində Natiq Naili oğlu, hazırda Koroğlu körpüsünün üzərindəyik və az əvvəl, təxminən 2 dəqiqə bundan əvvəl məhz bu körpüdən bir şəxs özünü atmağa çalışırdı, intihara cəhd edirdi. Fövqəladə Hallar Nazirliyi və Daxili İşlər Nazirliyinin əməkdaşları hadisə yerində idilər. Təxminən 2 dəqiqə bundan öncə həmin şəxs psixoloqun söhbəti nəticəsində belə deyək, fikrindən yayındırıldı və təcili tibbi yardım maşınına əyləşdirilərək ərazidən uzaqlaşdırıldı. Müəyyən tədbirlər görülmüşdü. Deməli, onun xilas edilməsi üçün əgər intihara cəhd edərdisə, özünü körpüdən atarsa, mümkün vasitələr artıq görülmüşdü ki, həmin şəxs sağ olaraq qurtarılsın. Və bundan başqa qeyd edelim ki, bu proses Koroğlu körpüdən də maneə yaradıb. Operatorumuz indi göstərəcək. Deməli, körpünün tam olaraq başlanğıc hissəsindən, belə deyək, Koroğlu metro stansiyası istiqamətindən, məhz körpünün başlanğıc istiqamətinə doğru avtomobillərin sıxlığı var. Yol patrul xidmətinin əməkdaşları həmin avtomobillərin hərəkətinin məhz bu ərazidə xilas etmə işlərinə təsir etməməsi və maneə göstərməməsi üçün yolu həmin istiqamətdə bağlamışdılar. Yəqin ki, bir neçə dəqiqə sonra yox, artıq yol demək olar ki, açılmaq üzrədir. Əsas olan odur ki, bu körpüdən həmin şəxsin intihar etməsinin qarşısı alındı.